خرینسی یه پتیت استاد ریمیسی، اوت خبچاره ده خالی دربار، خامد آشخازان آسیب زرد پنکره دربار، شو تشخیص دادنن بزیک تشر بیردله، بز کریلی بگم منالجلانه تیکشورلانه بیرگانم از دنکیگن، سگه خارش پروتی بیردی، پریفرات دارم بیرگان دنکیگن، ویروسیدن بو آنها خانم از دزد کیتله، حاضر لان خانرده چنین که ویروسی یه پتیت سیوک، یکی بگن گفتنده، اساساً آشخازان آسیب زرد، اوت خبچالرده و لور شفاکارگه مخصوص بکره بگن قرارلارده برانلارده معماره بگره اوچون خرانسکی گنوینی اتیت منم میکس بر نیچه دیانگزده منم بزی شفاکانمزگی تشری بیردله اخوالاریز منو خواست یخش بوله یپده بر یوله سیزی کاریولگم لور دخترم منو بزیم کره یپدیز همه دردیزگی خدا خارس دوا بار خدا خارس بودتن همه دردیزدن قدریب چکیتست من خارزم بلایتتن گرگم من 12-ci yılda gepatit C təşxisi bilən doktor Həkimcanə müraciət qılgan mən. O şəpaytdə ahvalım juda yaman idi. Şişlər, siroz qaylanış oqibətləri juda ahvalım yaman idi. Mana şu 12-ci yıldan beri şu kasallik bilən davalanıb, Allahqa şükür bu kasalliklərdən yaxşı qutulub aldım. Mana şu doktorların şərafəti bilən, Allahın şərafəti bilən mən özümü ancaq tiklab aldım. Mən öz həyatımda, öz təcrübəmdə bu düzəlmədiyən kəsəl deyib oylayandım. Həyatdan bütünləy ümidimdə üzgən edim. Ləkin Allahqa şükür ki, mənə qarşınızda durmam. Sağlıqım cüdə yaxşı. Cigər bu üçün şikayətim yox. Fəqat yenə profilaktika üçün yılda gelib davalanam. Görünəm, mənə Sabadarman klinikəsində həmə şəraitlər mövcud ekən. Bemorlarga bo'lgan munosabat, hamma sharoitlari yaxshi ekan. Dori-darmonlar, muolajalar o'z vaqtida qilinyapti. Kelganimda yana ozgina shamollashim bor edi quloq bo'yicha, keyin oshqozon osti bezim yallig'lanishlar bo'yicha. Bular bo'yicha ham bu yerda kardiologlar, lor va boshqa bir qancha mutaxassislar bor ekan, ginekologlar. Sabadarman klinikasida hamma sharoitlar mavjud. Sog'lig'ingizni tiklamoqchi bo'lsangiz, shikoyatlaringiz bo'lsa shu Menga o'xshash kasallikka uchragan bo'lsangizlar, sizlarni mana shu klinikaga taklif qilaman.